بما أنزل إليك الكتاب. Deməli, müttəqinlər kimdir? Deməli, namaz qılacaq, infaq edəcək, qeybə iman gətirəcək və Peyğəmbərimizə nazil olana iman gətirəcək və mə unzilə min qablikə və səndən öncəkilərə də neynəcək? İman gətirəcək. İman gətirəcək. Yəni, mövzu şeydən getmir ki, bu ondan əfsərdir, o bundan əfsərdir, yox. Nazil olana iman gətirməkdən gedir söhbət. Qarışdırılmış hissə haradır? O ayə ilə bu ayəni fəzilətdə qatırlar bir-birinə. Ki, Allah deyir ki, heç birinin arasında fərq qoymuruq, burada deyir ki, fərq qoymuruq. Bəli, fərq fəzilətdə fərq var. Amma bu ayələr ki, danışıraq, fərq qoymuruq, onlar iman gətirməkdə. Açıq-açı, Bəqara surəsində, məsələn, 4-cü ayədə, və 166-da da hələ bu sözü deyir. Heh, qoymuruq, Allah tavad deyir, qoymuruq. Qulu, Allah əmr edir. Deyin. Amən nabillah. Amən müraciət edir. Qul, ya Rəsul, elə yox. Amən. Qulu, deyin. Amən nabillah. Allaha iman gətirmişik. Və mə unzilə iləynə. Bizə nazil olan, biz müsəlmanlara nazil olan. وَمَا أُنْزِلَ إِلَى إِبْرَاهِيمِ إِسْمَعِيلِ إِسْحَاقِ يَعْقُوبِ أَسْبَاطِ مُوسَى عِيسَى نَبِيُّونَ مِنْ رَبِّهِمْ لَا نُفَرِّقُ بَيْنَ أَهَدٍ مِنْهُمْ Ardıca. Deməli, qulu amenna. Fərq qoymuruq bütün ayələrdə, burada da və o şüərada da, okuduğumda da bir hissedirdi. İman gətirməkdə, imanda, qalsın, qalsın. Mövzu yəni burda. Buyurun, acaba, nə sual verir? Orada fərq, Allah Allah özü deyir, fərq qoymuruq, o birisində qoyuruq. Yox, yox. Bizə deyir, qoymuruq. Bizə deyir, qulu, deyin, fərq qoymuruq. Hə, bizə deyir, deyin, fərq qoymuruq. Ayən əvvəlindən onu, qulu, deyin. Allaha iman gətirmişik. İbrahimə, İshaqa, nazil olan, olmayan nəzə hamısına və deyin və deyin Peyğəmbər arasında. Anladım, anladım şeyhə, o ayalım. Mən bir dəqiqə bu mövzu... Şübhələr 3-4-dü yoxsa, onu 3 bilirdim. İman gətirir, qeybə inanır, bəqələr 3-cü ay bilirdim. Hədə, 3-dü, dəmə? 3-dü, qeybə inanır, iman gətirir. O 3-dü, bu 4-dü, 4-dü. Şeyh, orada məsəlçin sizin mövzədə nəbirlər, və rəsullardan söhbət gedib və bizdən, yəni öncəkilərə hətta hamına iman gətirmək. Bir dənə zəhmət olmasa, Ərraf surəsi 35-ci dənə ayəni oxuyardır. Orada, bax, onu mən başa düşmürəm. Nə mümkünsə olmaya izah edəyərdir. Qəliz məsələdir orada. Hədirə məşə tərcüməz və kesərdir. Tərcümə heç də... Ona görə şeyh ona tərcüməyə də toxundu, bizim şeyh doğrusun bilə. Deməli, 30 neçə? 5. Bismillahirrahmanirrahim. Ya bəni Adəm, imma yətiyənəkum rusul minkum, yəqussuna aleykum ayəti, fəmətdəqa və aslaha fəlaxufa aleyhum və rahum yəhzəmə. Deməli, ey Adəm evladı, İmma. İmmanın ikinci tərəfi... Bax, onun burada işirəm o şey. İki nərdə yox, oturub burada, biz bir əlbimə tutarıq. Peyğəmbər var, Peyğəmbər sallasın. Yox, bu İmmanın ikinci tərəfi arzadır, gələk buna baxalım. Tərcüməsi necədir? Tərcüməsi belədir ki, ey Adəm evladı, ya sənin yanına ayətçilər gələcək, Allahın ayətlərini çatdıracaq, nəql edəcək. Fəmən ittəqar, kim Allahdan qorxar, əsləxar, islah eləyə, fələ xofun əleyhim, onlar qorxmayacaq, və ləhum yəhzəmək, nə də kədərlənməyəcək, yanaq ki. Amma buradakı imma yətiyən nəkə rusul,
Ya peygamberler gelir ya da ne? O ya da ne'nin o ikinci tarafı. Bak orada bak o nedir? Bak ona bak o da ilginç melekler. Biraz vakit istiyor. Efendim? Gel getir. İmam var. Hoca suallarını yanına getirdim. Evet o da getirdim. Ayşe burada orada. Yavaş yavaş da yavaş yavaş. Geçin de.